Tanınmış aparıcı İlham Mirzəyev dünən dünyasını dəyişən əməkdar artist Zöhrə Abdullayevadan yazıb. O, sənətkarın dəfin mərasimində iştirak etməyən dostlarına da irad bildirib. Bu amansız həyatda betərin də betəri var. Çünki dünya zalımdır və zalımların dünyasıdır. Kimsə sonunun necə olacağını bilmir. Bugün gördüm ki, boş və mənasız dünyada yaşayırıq. Ömrünü incə sənətə, mədəniyyətə həsr edən birini sakitcə yerdən götürdülər və dəfn etdilər. Bəs illərlə çiyin-çiyinə çalışdığı, eyni səhnəni paylaşdığı mədəniyyət işçiləri dəfin mərasimində niyə yox edilər? İçi mən qarışıq, hamı İnstagramda paylaşım etdik və bitdi. Nəysə, sözün tükəndi yandır. Allah rəhmət eləsin.